Bugün siz İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İdarə Heyətinin sədri təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu etimadı siz doğrulacaqsınız. Üzərinizə düşən məsuliyyəti dərk edirsiniz və öz işinizlə göstərilən etimadı doğrulacaqsınız. İçəri şəhər bizim milli sərvətimizdir. Dünya memarlıq tarixinin möhtəşəm abidəsidir. Azərbaycan xalqının istedadının bariz nümunəsidir. Əsrlər boyu Azərbaycan xalqı İçəri şəhəri, onun içində olan tarixi abidələrini qoruyub və bundan sonra da əsrlər boyu qoruyacaq. İçəri şəhərin hər bir küçəsi, hər bir tini, hər bir daşı qiymətlidir. Tarixi əhəmiyyət kəsb edir. Qala divarı, Qız qalası, Şirvanşahlar sarayı, məscidlər, kervansaralar, muzeylər, digər tarixi abidələr qürur mənbəyimizdir. Dünyada İçəri şəhərə bənzəri olan ikinci yer yoxdur. Düzdür, dünyanın bir neçə ölkəsində köhnə şəhər məhəllələri vardır. Onların bir neçəsində mən olmuşam. Amma tam əminliklə deyə bilərəm ki, İçəri şəhər kimi ikinci məkan, ikinci yer dünyada yoxdur. Bu bizim tarixi irsimizdir. Biz İçəri şəhəri göz bəbəyimiz kimi qorumalıyıq. Və əminəm ki, siz bu məsuliyyəti dərk edirsiniz. İçəri şəhər Bakı şəhərinin özəyidir. Və Bakı şəhərini içəri şəhərsiz təsəvvür etmək mümkün deyil. Ancaq inzibati bölgü nöqteyi nəzərdən mənim sərəncamımla bir neçə il bundan əvvəl içəri şəhərdə xüsusi idarə etmə mexanizmi yaradılmışdır. İdarə yaradılmışdır və inzibati nöqteyi nəzərdən içəri şəhər müstəqil inzibati vahiddir. Ancaq Bakı şəhərinin bir hissəsidir və Bakı şəhərinin gözəlliyi bugün heç kimə sir deyil və Bakıya gələn hər bir xarici qonaq Bakıya heyran olur. Və əminəm ki, hər gələn, xüsusilə ilk dəfə Bakıya gələn xarici qonaq mütləq İçəri şəhərə baş çəkir, İçəri şəhərlə, orada yerləşən abidələrlə tanış olur və bir daha görür ki, Azərbaycan xalqı böyük xalqdır, qədim xalqdır, istedadlı xalqdır. Ancaq böyük və istedadlı xalq belə möhtəşəm, dünya əhəmiyyətli abidə yarada bilər. Bir də demək istəyirəm ki, İçəri şəhərin hər bir hissəsi, hər bir güşəsi əhəmiyyətlidir. Və eyni zamanda İçəri şəhər sadəcə olaraq açıq səma altında muzey deyil. İçəri şəhərdə insanlar yaşayır, əsrlər boyu yaşayıb. Hamımız yaxşı bilirik ki, Bakının təməli məhz İçəri şəhərdə qoyulubdur. Və qədim dövrlərdə qala divarlarının kənarında heç bir tikili yox idi. Və bugün də İçəri şəhərdə insanlar yaşayır və onların rahatlığı üçün əlbəttə ki, böyük işlər görülür və görüləcəkdir. Və eyni zamanda bir də demək istəyirəm ki, İçəri şəhər həm Bakı sakinləri, həm bütün Azərbaycan vətəndaşları, xarici qonaqlar üçün çox cəlb edici yerdir. Və məhz buna görə İçəri şəhərə hər gün böyük axın var. Bütün bunları nəzərə alaraq işlər elə qurulmalıdır ki, orada yaşayan insanlar əziyyət çəkməsin, eyni zamanda turistlər, qonaqlar
üçünde lazımı şərait yaradılsın. Son iller ərzində bu istiqamətdə böyük işler görülübdür. İçeri şəhərin tarixi simasının qorunması şəxsən mənim nəzarətimdədir. Və əminəm ki, sizin rəhbərliyinizlə idarə qarşıda duran yeni vəzifələri uğurla icra edəcək. İçeri şəhər əbədi yaşayacaq və yaşamalıdır. Və biz bundan sonra, bizdən sonra gələn nəsillər də haqlı olaraq İçeri şəhərlə fəxr edəcəklər. Bakı şəhərinin bütövlükdə memarlıq ansamblı unikaldır. Həm coğrafi yerləşmə, həm Xəzər dənizinin kənarında yerləşməsi, eyni zamanda qədim abidələr, tarixi abidələr, müasir memarlıq nümunələri Bakıda xüsusi bir aura yaradır. Və hər gələn qonaq əminəm ki, görür ki, Bakıda qədimliklə müasirlik arasında vəhdət var. Bakı inkişaf edir, böyüyür və son vaxtlar Bakının memarlıq məsələlərinə xüsusi diqqət göstərilir. Vaxt var idi ki, Bakıda inşa edilən eybəcər yöndəmsiz binalar göbələk kimi üzə çıxırdı. Heç bir memarlıq normalarına uyğun gəlməyən, heç bir əmsallara cavab verməyən memarlıq əmsallarına. Bu yöndəmsiz binalar Bakının bəzi yerlərinin simasını, əfsuslar olsun ki, mənfiyə doğru dəyişmişdir. Ancaq son vaxtlar bu məsələyə ciddi nəzarət var. Dövlət tərəfindən bütün bu məsələlər tənzimlənir və icazəsiz, qanunsuz tikillərin sayı xeyli azalıbdır. Amma hələ də belə hallar var və mən bütün qurumları, dövlət qurumlarını və sahibkarları xəbərdar etmək istəyirəm ki, buna yol verilməyəcək. Xüsusilə sahibkarlara müraciət edirəm. Qazanc dalınca getmək o demək deyil ki, unikal şəhərimizi eybəcər binalarla biz körlayaq. Buna biz imkan verməyəcək. Qanunsuz tikillərə son qoyulmalıdır. Bütün bu məsələyə nəzarət edən orqanlar çox ciddi bu işlərə yanaşmalıdır. Bakı şəhəri icra hakimiyyəti, Bakı şəhərində yerləşən rayonların icra başçıları və əminəm ki, bundan sonra Bakı vahid memarlıq konsepsiyası əsasında inkişaf edəcək. Ancaq yenə də deyirəm, son vaxtlar görülmüş tədbirlər nəticəsində Bakının memarlıq ansamblı xeylə sağlamlaşdı. Və bugün bir də demək istəyirəm, Bakı unikal şəhərdir. Dünyanın ən gözəl şəhərlərindən biridir. Bunu hər kəs deyir. Mənim aləmimdə Bakı dünyanın ən gözəl şəhəridir. Və hamımız Bakını sevirik, Bakını qorumalıyıq və yenə də deyirəm, şəhər inkişaf etməlidir, ancaq planlı şəkildə. Və bundan sonra da müasir memarlıq Bakının qədimliyini, o qədim tarixi simasını pozmamalıdır. Bu iki önəmli amil bir-birinə ziddiyyət təşkil etməməlidir. Əksinə, qədimlik və müasirlik Bakının xüsusi aurası qorunmalıdır. Və əminəm ki, biz buna nail olacaq. Ona görə Bakının inkişafı və idarə etmə prinsipləri başqa şəhərlərdən fərqlənir. Mənim sərəncamımla qeyd etdiyim kimi vaxtı ilə İçəri şəhər dövlət tarixi memarlıq qoruğu idarəsi yaradılmışdır. Bulvar idarəsi yaradılmışdır. Bulvar da Bakının bir hissəsidir. Ancaq ayrıca bir inzibati vahididir. Nə üçün? Çünki bulvar da bizim
milli servetimizdir. Yani de Azerbaycan vatandaşları, hususuyla gençler yakin ki bunu hatırlamır ve ümumiyyətlə görmüyorlar. Bir 10-15 yıl bundan evvel bulvarın vəziyyəti neydi? Qaranlıq, səliqəsizlik ve ümumiyyətlə hiçbir şehre şeref getirmeyen mənzara. İndi bulvarın biz uzunluğunu 5 dəfə artırmışıq. Ve bulvarın her bir yerinde səliqə səhman var. Ne için? Çünkü xüsusi idare yaradılıb. O idarenin işi ancaq bulvara qulluq etmək ve təmizliyi təmin etmək ve bulvarın canlı orqanizm olmasını təmin etmək. Yani Bakı şəhərində mənim sərəncamlarımla xüsusi bir idarə etmə mexanizmi vardır. Bakı şəhəri, içəri şəhər və bulvar. Üç qurum. Və əlbəttə ki, bu üç qurum arasında işgüzar əlaqələr təbii ki vardır, olmalıdır, güclənməlidir. Çünki içəri şəhərdə olan insan ya yerli vətəndaş, ya qonaq o qədim məkandan çıxıb bulvara keçməklə tam yeni bir Bakı görür, müasir bir Bakı görür. Və bax, bu faktorlar, bu amillər çox önəmlidir. Ona görə siz də təbii ki öz fəaliyyətinizdə bu iki qurumla sıx əlaqədə olmalısınız, onlar da sizinlə. Çünki Bakı, onun bütün yerləri, hər bir güşəsi bizim üçün doğmadır, əzizdir. Və əminəm ki, bundan sonra Bakı daha da gözəl şəhər olacaq. Və Bakıda yeni inşa edilən binalar, istər yaşayış binaları, istər ictimai binalar, ticarət obyektləri, iaşə obyektləri ən yüksək memarlıq zövqünə uyğun olmalıdır. Və bu işlərə dövlət qurumları nəzarət etməlidir ki, bundan sonra Bakı ancaq gözəlləşsin. Bir də demək istəyirəm ki, sizin üzərinizə böyük vəzifə düşür. Bir də demək istəyirəm ki, içəri şəhər bizim milli sərvətimizdir. Bu sərvəti biz qorumalıyıq və qoruyacağıq. Sizə işinizdə uğurlar arzulayıram. Təşəkkür edirəm, hocam. Prezident, etimad göstərdiyiniz üçün.